gəlini sağlıq olsun. Ola bilərsə, Hüseyin bəy, Nazilə xanım, ayağa durasınız. Qohum qardaş, sizin boyunuzu görə, boyunuza qurban olun sizə. Ömür gün yoldaşınız Seçən bəyimiz, eşkin şərbətini içən bəyimiz, evlilik yoluna keçən bəyimiz, qoy xoşbaxt eləsin yaradan sizi. Öz soyuna cəm edib sən bizləri, aydın olsun doğmalarının gözləri, eşidin Tanrı da bu xoş sözləri, qoy xoşbaxt eləsin yaradan sizi. Parlasın əməsə bəxt ulduzunuz, əysilməsin çörəyiniz, duzunuz, iki oğlunuz olsun, bir də qızınız, qoy xoşbaxt eləsin yaradan sizi. Allah sizə can sağlığı versin, xoşbaxt olun, bir yaşıda qozanın, oğullu, qızlı, nəvəli nəticəl olmuş olasın. Padişem dostum rebu, ne pete de pas gorum varcuz. Kargatta jamte kat kopli bunun. Kolas natelya, Hüseyin erogori bitiya, arapet areşle bayımgal, Hüseyin as, ginda megom repşi, ginda natesov başı, ginda. Kusika, işeti kaçıyorum, radit kına tamam. Sağ olsun, ne de pete de pas gorum varcuz. Sağ olsun, beyle yerine sağlık olsun. Buyurun, rekse dönatırlarım sizi.